Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda məktəbə yaxın, bax belə bir iki mərtəbəli, üç otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Sayğacların da hər biri qoyulubdur. Evin bu yan tərəfində, bax burada göründüyü kimi, bax bu evin hər bir sayğacı qoyulub, qaz, su, işıq daimidir, kanalizasiya sistemi mərkəzidir. Evin pəncərələri də göründüyü kimi heç birisinin qarşısı kəsilməyibdir. Yəni gün işığı hər bir otağa düşür. Evin həyətinə daxil olduqda bax bura belə bir həyəti, isitmə sistemi kombi sistemidir. Kombi aparat üstündə yeri hazır vəziyyətdə saxlanılıb, həyətinə su xətti çəkilibdir, kürsülüdür, fundament karkaz betonludur. Evə daxil olduqda belə bir geniş dəhliz, həm də mətbəx. Mətbəx üçün də mebel üçün də yeri hazır vəziyyətdə saxlanılıb. Kommunal xətlərin hər biri çəkilibdir. Bura zal otağıdır. Yəni birinci mərtəbədə bir otağı, TV üçün işıq xətti çəkilibdir. Tam təmirli vəziyyətdə. Pəncərələr də qeyd etdim ki, bax bu pəncərə də evin yan tərəfinə baxır. Yəni qonşuya gedən yoldur. Yəni ora yoldur. Və oradan da göstərim ki, yəni bax belə bir yoldur bura. Və birinci mərtəbədə bir də onu göstərim ki, belə bir hamam otağı, metlaq kafelli, döşəməsi isti poldur. İkinci mərtəbəyə baxmaq üçün pilləkən və pilləkənin altında qardırob yeri yerləşib ki, müəyyən əşyaları da orada yerləşdirmək olar. Və ikinci mərtəbədə iki yataq otağı yerləşir. Geniş bir yataq otaqlarıdır. Bura bir yataq otağı, kombi sistemi hər bir otağa çəkilibdir. Belə bir geniş yataq otağıdır. Bura isə ikinci bir yataq otağı. Ümumi üçüncü bir otaq. Göründüyü kimi də bax 3 pəncərəsi var. Tam təmirli vəziyyətdə. Evin başlanğıc qiyməti 72 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.